Rusiya Ukrayna'da həlak olan hərbiçilərin cəsədlərini götürmür. Bu müharibə gedən ölkədə daha bir problemin yaranmasına, ekoloji fəlakətə səbəb olur. Bu sözləri Sumu bölgəsinin səhiyyə şöbəsinin müdiri Anatoli Katlyar bildirib. Cəsədlər qarşı tərəfə lazım deyil, götürülmür. Bizdə qalır və böyük təhlükə yaradır. İlk növbədə ekoloji təhlükədən söhbət gedir. İnsan orqanizmi çürüyür, meyt zəhər əmələ gəlir. Sənədsiz olan cəsədləri müəyyən etmək çətindir. Rusiya üşçülərinin cəsədlərinin saxlanması üçün 10 soyuducu sifariş edilib. Lakin bəzi dəmir yol xətləri bağlandığından onlar hələ də gətirilmir. Anatoli Katlyar əlavə edib ki, Rusiya cəsədlərinin çoxunu avtomobillərlə Belarusa aparır və dəmir yolu vasitəsilə öz ərazisinə keçirir. Qeyd etdik ki, müharibə başlayandan Ukrayna silahlı qüvvələri 15000-dən çox rusiyalı hərbiçinin məhv etdiyini deyir. Rəsmi Moskva isə itkilərin real sayını açıqlamağa tələsmir.